Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Xalqlar Dostluğunda, Baxçel Arena yaxınlığında, Heydər Parkına yaxın 5 mərtəbəli Minsk layihəli binanın 3-cü mərtəbəsindən mənzili təqdim edəcəm. Bura gördüyünüz kimi mənzilimizin mətbəxidir. Mətbəx balkona keçirilib. Çox gözəl mətbəx mebeli var. Yuxarısı asma tavandır. İstilik sistemimiz kombidir. Pol parketdir. Mənzil 2 otaqdan 3 otağa perdelka olunub gördüyünüz kimi. Bura mənzilimizin zalıdır. Bura mənzilimizin yataq otağıdır gördüyünüz kimi. Mənzil tam təmirli mənzildir. Çox gözəl təmir olunub. Bura mənzilimizin giriş hissəsidir gördüyünüz kimi. Yuxarısı asma tavandır. Bura mənzilimizin ayaq yolsudur, sanitar qovşağıdır gördüyünüz kimi. Bura isə mənzilimizin perecelka olunan hissəsidir. Qiymət çox münasibdir. Aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.